qalsam. Yəni niyə evdə qalıram ki? Şükür Allah, mən onlara görə yaşayıram. Onlara görə hər şeyə addım atıram ki, sabahları mənim artıq əsəbimə qısa çıxmasın. Qızım, bax indi qulaq as. İki danışarlar, özün dedin. Yəni o barədə fikrim yoxdur. Sən 2 il bundan qabaq, indi subay sayırsan da sən, düzdürmü? Sən ailə qurmaq haçın ayrı bir şey oldu ki? Yox, mən demədim axı ayıb bir şey. Sadəcə yəni o fikirdə deyiləm. Hal-hazırda sənətimə yönəlmişəm, sənətimlə məşğulam. Oğlan istəyirsən getmirsən? Yox, elə bir şey yoxdur. Bir də oğlan istəsə gedərsən ona. Cahangir mənim əzizimdir. Yəni o fikirdə deyilik biz. Həqiqətən o fikirdə deyilik. Siz cəmaat sizi çox bir-birinizə yaraşdırır. Məsələn odur. Görürsünüz, hamımız hətta mənə elə gəlir ki, bunlar ər-arvaddılar. Elə təsir var. Çünki harada sən görən kimi oğlan çıxıb peyda olur, sən peyda olanda Elgizmən, belə deyim də, bizim bu münasibətdə olmamızın əsas bir səbəbi odur ki, yəni Gülnar xanımın ən çətin vaxtlarında mən onun yanında olmuşam. Mənim ən çətin vaxtlarımda, ayağımın büdrədiyi vaxtlarda o mənim yanımda olub. Ona görə də öz əsirləri görə sənə ona evlilik təklif etməklə mane olan onun ailəli olması və 2 uşağın anası olması. Yox, əslində belə bir şey var da, yəni bu Allahın işidir, yəni heç kimlə qaçmır. Nə də ki, sən o subaydır. Yəni keçən dəfə sizin verilişinizdə bir söz dedim. Yəni heç kim bizim peyğəmbərlərimizdən artıq deyil bu həyatda. Yəni qismətimizdə nədirsə o da olacaq. Yəni yadında saxla. Demək, əgər sən o qadına sahib çıxsan əgər, həyat yoldaşı kimi, uşaqlara da sahib çıxsan, sən o dünyada, cənnətdə yerini hazırdır. Bu dünyada da, o dünyada da. Yadında saxla. Bunu biləsən.